Bakıda gənc ona çörək verən insana xəyanət edib. Ucarda da 3 nəfər bu gəncin əməlini təkrarlayıb. İzləyək. Səbail rayonu Bilbil prospekti 10 ünvanında oğurluq hadisəsi baş verib. Sahil metro stansiyası ilə üzbəüz olan market qarət olunub. Mağazanın sahibi 33 yaşlı Ceyhun Babayev deyir ki, günorta saatlarında ona bir oğlan yaxınlaşaraq iş axtardığını deyib. Ceyhun Babayev onu işə götürüb. Bundan sonra heç adını belə bilmədiyi işçinin nəzarətə saxlanılmasını mağazada olan digər bir şəxsə tapışır. İşə başladığı cəmi 1 saatdan sonra Xaliq adlı şəxs kassada olan 850 manatı götürərək obyekti tərk edib. İçəridə olan işçilər onun arxasıca çölə çıxsalar da gənci tuta bilməyiblər. Təhlükəsizlik kamerasına düşən oğrunu tapmaq polis üçün o qədər də çətin olmayıb. 39-cu polis bölməsi əməkdaşları gənci yaxalayaraq istintaqa təhvil veriblər. Ucarda da mağazadan oğurluq edilib. Hadisə rayonun Təzə Şilyan kəndində baş verib. Kənd sakini Şöhrət Səlimov ona məxsus obyektdən oğurluq olması barədə rayon polis şöbəsinə ərizə ilə müraciət edib.